Mineral suları istirahət mərkəzləri ilə tanınan eləcə də Rusiyanın ən məhsuldar aqrar diyarı olan Stavropolda soydaşlarımızın yaratdıqları Odlar Yurdu diaspor cəmiyyəti artıq uzun illərdir ki formalaşaraq fəaliyyət göstərir və burada məskunlaşan bütün həmvətənlərimizi öz ətrafında sıx birləşdirib. Mütəmadi olaraq yığıncaqlar keçirən diaspor cəmiyyətinin üzvləri Stavropolda yaşayan soydaşlarımızın problemlərini həmişə diqqət mərkəzində saxlayırlar. Bu yığıncaqlarda əsasən xaricdə yaşayan soydaşlarımızın miqrant məsələləri, onların hüquqlarının qorunması və eləcə də məişət qayğıları diqqət mərkəzində olur. Stavropol Azərbaycanlıları Diaspor Cəmiyyətinin sədri Fəxrəddin Yariyev daima yığıncaqları təşkil edərək soydaşlarımızın maarifləndirilməsi üçün əllərindən gələni edirlər. Müzakirələr zamanı soydaşlarımızı maraqlandıran suallara cavablar verilir, qaldırılan problemlərin həlli üçün rəsmi qurumlara müraciətlər qəbul edilir. Tələbələrimizlə gənclər təşkilatımız var, bizim Amur təşkilatımız var, güclü işlər aparılır. Ali məktəblərdə görüşlər keçiririk və bu tələbələrlə bizim görüşlərimiz böyük nailiyyət verir. Keçirilən müzakirələrə hər dəfə Stavropol hökumətinin bir üzvü dəvət edilir ki, bu da problemlərin həllində öz töhfəsini verir. Bu dəfəki müzakirələr isə Stavropolda keçirilən seçkilərə və bir də burada məskunlaşan cavanlarımızın təhsil problemlərinə həsr edilmişdir. Yəni o bəhrəsi var bunun. Tələbələr bütün bu maariflənmə işində diasporun təşkilatı işlərindən və diasporun fəaliyyətindən öyrənirlər. Gənclərimizin qarşısında belə məqsəd qoyduq ki, bura gələnlər də, burada da olanlar da hamısı bir yerdə, necə deyərlər, rus dilinin öyrənib, rus dövlətində, Rusiya məkanında inteqrasiya edərək yaxşı oxumaq, yüksək səviyyəli universitetlərə qəbul olmaq və özlərinə biz azərbaycanlılara layiqli yerlərdə vəzifələr alıb işləmək. Diasporda mənim təhsilimə kömək edir gələcəkdə də. Yəni böyük nailiyyətlər qazanmaq üçün yəni diaspora mənə kömək edir bu barədə. Qeyd etmək yerinə düşər ki, Stavropol diyar hökumətinin rəsmiləri də diasporumuzla sıx əlaqədardırlar. Bu diyarın ictimai həyatının ayrılmaz tərkib hissəsi olan Azərbaycan təşkilatı Stavropolda keçirilən bütün tədbirlərin iştirakçısıdır. Daima hökumət rəsmiləri ilə görüşlər keçirən Fəxrəddin müəllimin görmüş olduğu işlər onların tərəfindən də yüksək qiymətləndirilir. Mən deyərdim ki, çoxmillətli Stavropol diyarında yaşayan bütün xalqların nümayəndələri kimi azərbaycanlılar da cəmiyyətdə öz yerlərini tutublar. Fəxrəddin müəllimin başçılığı ilə fəaliyyət göstərən Azərbaycan diasporu isə diyarımızın ictimai həyatının bir hissəsidir və demək olar ki, onlarsız heç bir tədbir keçirilmir. Çox sevindirici haldır ki, Fəxrəddin müəllimin başçılıq etdiyi diaspor təşkilatı son zamanlar bütün sferalarda olduğu kimi, xüsusən də cavanlarla çox yaxşı işlər aparırlar. Və cavan azərbaycanlılar da diyarımızın mədəni tədbirlərinin keçirilməsində fəallıq göstərirlər. Elvin Qudrətov, Sənan Həsənoğlu, Dünya TV, Rusiya.